Müqəddəs Taxtaç Apostol Nünsisi etimatnaməsini dövlətimizin başçısına təqdim etməkdən şərəf hiss eddiyini dedi. Marek Solcinski bildirdi ki, Roma papası Fransis prezident İlham Əliyevə və birinci xanım Mehrəban Əliyevaya onun salamlarını çatdırmağı xahiş edib. O dedi ki, Roma papası dövlətimizin başçısına xalqa şərəflə rəhbərlik missiyasının uğur qazanması üçün dualar edir. Sonra Marek Solcinski etimatnaməsini dövlətimizin başçısına təqdim etdi. Apostol Nunsi ilə söhbət edən Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi və onun da salamlarını Roma Papaсына çatdırmağı xahiş etdi. Prezident İlham Əliyev Azərbaycanda və Vatikanda Roma Papası ilə görüşlərini məmnunluqla xatırlayaraq onun ölkəmizə səmimi münasibətini həmişə hiss etdiyimizi vurğuladı. Dövlətimizin başçısı Roma Papasının Azərbaycan rəsmi səfərini tarixi səfər kimi qiymətləndirərək bunun iki tərəfli münasibətlərimizi eyni zamanda bizim tərəfdaşlıq ruhunun, multikulturalizm, sülh tolerantlıq, dəyərlərin təşviqinin zəruriliyini vurğulamış etdirdiyim bildirdi. Prezident İlham Əliyev Azərbaycan Vatikanda arıca səfərliyinin fəaliyyətə başlayacağını deyərək bunun əməkdaşlığın dinamizmi ilə xidmət göstərəcəyinə əminliyini ifadə etdi. Dövlətimizin başçısı Azərbaycanın Vatikanın tarixi yerlərinin bərpasında iştirakına məmnunluq duyduğunu bildirdi və bunun mədəniyyətarası dialoqa bir töhfə kimi qiymətləndirilərək Azərbaycan tərəfinin bu işi davam etdirməyə hazır olduğunu dedi. Prezident İlham Əliyev ölkəmizdə mütəmadi keçirilən mədəniyyətarası dialoq forumunun Bu sahədə beynəlxalq əməkdaşlığın genişlənməsinə xidmət etdiyini bildirdi. Bakıda yenidən olmasından çox təəssürat hiss etdiyini deyən Marek Solçinski Azərbaycanla müqəddəs taxta arasında əməkdaşlığın müxtəlif sahələrdə inkişafına məmnunluğunu ifadə etdi.